Azərbaycanda böyük rezonans doğuran Nərimin işi ilə bağlı ciddi müzakirələr davam edir. İlkin Süleymanov cinayətkar qismində həbs edilsə də, əsr cinayətkarın hələ də azadlıqda olduğuna dair tutarlı argumentlərə söykənən fikirlər var. İddialarla bağlı mərhumun atası Şərif Quliyev Şərq Aza danışıb. O bildirib ki, yayılan bütün xəbərlər yalandır. Bütün iddiaları qarşı tərəf qaldırır. Hamısı onların günahıdır. İlkinin qardaşı Adil Süleymanov qardaşıma yaxınlaşıb deyib ki, gəlin bu işi bir yerdə həll edək. Bunlar kimdir ki, iş həll etsin? Bu işi dövlət artıq həll edib. Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi, Baş Prokurorluq, Prezident Administrasiyası, bu dörd qurum bu işlə məşğuldur. Onda bu qurumlar yalan danışır, yalan danışan ictimaiyyətə aldadan qarşı tərəfdir. Müxtəlif YouTube kanallarında çıxıb yalan danışırlar. Günahkar ilkindir və bu işdə onun bacıları və anasının əli var.